Ermənistan Oxçu çayı çirkləndirməkdə davam edir. İşğaldan azad edilmiş ərazilərdə 13 çay var ki, onlardan 4-ü Ermənistan ərazisindən axıb gəlir. Bunlardan da ən çox çirkləneni Oxçu çayıdır. Çünki bu çay Ermənistan ərazisindəki iki böyük filiz saflaşdırma zavodunun ərazisindən keçir. Buralardan biri Zəngəzur, Qacaran, mis molibden zavodudur, o birisi də Qafan filiz saflaşdırma zavodudur və həmin hər iki istehsalatda formalaşan zavodun istehsalat sahələrində formalaşan çirkab suları təmizlənmədən Oxçu çayı axıdılır. Bu arada bizdə məlumatlar var və təəssüfsizliklə qeyd eləmək istəyərdim ki, birinci zavodun, Qacaran mis molibden zavodunun təsisçi və böyük pay sahiblərindən biri Almanya şirkətidir. Kronimet Holding şirkətidir ki, orada çox böyük pay sahibidir. Oxçu çayın çirklənməsi aşağı axarda ekosistemin tamamilə məhv olması ilə yanaşı, çaydan istifadə edənlərin zərərli təsirlərə məruz qalması ilə də nəticələnir. Oxçu çayın uzunluğu 83 kilometrdir ki, onun da 46 kilometri Ermənistan ərazisindən keçir. Çirkab suların çaya axıdılması Ermənistan ərazisindəki yaşayış məskənlərinin və kənd təsərrüfatı sahələrinin də çirklənməsinə səbəb olur. Oxçu çayın ifrat çirklənməsi və ərazinin ekoloji fəlakət zonasına çevrilməsi ilə bağlı dəfələrlə həm beynəlxalq təşkilatlar, həm də ölkəmizin üzvü olduğu konvensiyalar qarşısında məsələlər qaldırılıb, amma heç bir nəticə yoxdur. Almanya dövlətinin özünə də müraciətlərimiz və bu fəaliyyətin dayandırılması ilə bağlı məsələlər qaldırılıb, hələ də o fəaliyyət davam etdirilir və bugün də Oxçu çaya bizim apardığımız monitorinqlər nəticələri təsdiqləyir ki, həmin o çirkləndiricilərin əsasında ağır metalların axıdılması davam etdirilir. Bu ağır metalların bəzi hallarda suda buraxıla bilən hədlərdən 10 dəfə və bəzən 100 dəfələrlə çox olduğu qeydə alınır. Oxçu çaydakı çirkləndiricilər suyun töküldüyü Araz və Kür çayları vasitəsilə Xəzər dənizinə axır. Nəticədə Xəzər hövzəsindəki 5 ölkənin ekosistemində çirklənmələr baş verir ki, bu da təkcə Azərbaycanın yox, həmin 5 ölkənin birgə həll etməli olduğu məsələdir. İbrahim Kamiloğlu, Anar Əlizadə, Ayta Carçiyeva, Xəzər Xəbər.